Holcim Azərbaycan Holcim şirkətlər qrupunun tərkib hissəsidir. Holcim Azərbaycan ənənəvi sement istehsalçıdır. Amma ona baxmayaraq Holcim Azərbaycanın məhsul spektri çox böyükdür. Sement istehsalından başqa Holcim Azərbaycan deməli quru qatqılar istehsal eləyir. Geobrik kərpici istehsal eləyir, termoblok kərpici istehsal eləyir. Və Holcim Azərbaycanın başqa innovativ layihələri də var, hansı ki ölkəmizdə istifadə olunur. Onlardan biri yol yapışdırıcıların istehsalatı və onların deməli istifadəsidir. Tikinti söküntü materialların təkrar emalda istifadəsidir. Bu kimi layihələr Qarabağ zonasında da istifadə olunur. Holcim Azərbaycan prosesləri daha effektiv etmək üçün bəzi layihələri başlayır. Onlardan biri deməli Cəbrayıl rayonunda Araz Vadisi azad iqtisadi zonasında yeni terminalın deməli istifadəsidir. Bu layihə çox böyük layihədir və gələcəkdə Araz Vadisi azad iqtisadi zonasında başqa bir layihələr də başlayacaq.